Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli görmələr. İstiqlal gündəlik xəbərlərimiz görüşünlərini qarşılamız. Mən Abdullah Yalğun. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtibindəki ən mühim xəbərləri huzurunuza sunumuz. Qınamızda qıtınlar ekranımızda olsun. Qazaqıstan bilən Xitayının uçur almaşdırış kelişimi əndişi qozğıdı. Qazaqıstan prezidenti Qasim Jomart Toqayev Beijingdə ötküzülgən 3-cü növbətlik atalmış bir belvaq bir yol münbirigə qatnaşqandan kən Şərq Türkistanı ziyarət qılğan bolub, Qazaqıstanın ilgiri Xitay bilan uçur almashtırış kelishimi tüzgənligi bu kelishimnin kişilik hüquq dəfsendikligining küçüyishigə səbəb boladiganligi ilgiri sürülməkdə. Xitay tərəf qollarının bu vaqtdakı xəbəridə bildirilishə Qazaqıstan prezidenti Qasim Jomart Toqayev 18-ci oktyabr Şərq Türkistanı ziyarət qılğan bolub, bu jarayonda Atalmış Uyğur Abnum Raylıq Partiya Komitetinin sekretari Maşınruy və Qorçaq Reis Erkin Tunyazlar bilən körüşkən. Qazaqıstan dövlət tarat qollarının xəbər qilişçə Toqayev Atalmış Uyğur Abnum rayonu əməldarları bilən körüşkəndə Qazaqıstanın Atalmış Uyğur Abnum rayonu bilən bolğan həmkarlıqını küçəytiş və çunqurlaşdırış arzusunu qayt təkidləgən. Amerika Avazının bu axtı xəbər qilişçə mütəxəssislər Qazaqıstan bilən Xitay otursidiki səyahatçilikinin küçəyişi və Qazaqıstanğa qoşnu bolğan Şərq Türkistan bilan quyuq hamkorlikning kishilik huquq dafsandichiligining teximi kuchayishiga sabab bo'lishi mumkinligini o'tirg'i qo'ygan hamda bu masaldan andisha qilganligini bildirgan. Andisha sabablarining biri ikki taraf viza kechirim qilishni ilgari surish harakatlarining bir qismi sifatida oldingi oyda Qozog'iston Kengash palatasi bir kelishim ma'qullagan bo'lib, kelishimning mazmunida Xitoy bilan Qozog'iston ikki davlatning Qozog'istonga kelgan Uyg'ur va Qozoqlarni o'z ichiga olgan Xitoy fuqarolarining shaxsiy uchurlarini o'rtoqlashish kelishimi bor ekan. Qazaqıstan kişilik hüquq advokati Xalqara Qanun Təşəbbüsü Ammevi Fondunun rəisi Ayna Şormanbayeva bu vaxt toxtulub, Qazaqıstan Kengaş Palatasının kilişimini maqullışı Xitayının Şərqi Türkistandakı bastırış hərəkətini qollığanlıq boluduğanlıqını bildirgən. Onun eytişcə, Xitay rejimi məzgür kilişim arqılıq bastırış və kontrol qılış hərəkətini Qazaqıstanın zimini içəgi kena etkən boludukən. Ayna Şormanbayevanın bu məsildə təcrübəsi var bolub, o ilgiri Xitayının bastırışlarından qeçib Qazaqıstanğa panahlanğan kişilərə qanuni cəhətdən yardım qılğan ekan. Xitay Aljiriya bilan Misirni aldashqa urundi. Xitay rejimi atalmış Uyğur Abnum Raylıq Komitetinin muavin katibi Jang Chunlin 9-cü oktyabrdan 13-cü oktyabrgacha Aljiriya bilan Misirni ziyarət qılıb Şərq Türkistan məsələsində Aljiriya və Misir xalqının gözünü boyashqa urunğan. Xitay axbarat vasitələrinin bu vaxtdakı xəbərində bildirilishə, Jang Chunlin başçılığındakı vəkillər ömrəki ziyarət davamında Aljiriya, Misir və şundaqla Ərəb Əlləri İttifaqının əməldarları ilə görüşkəndən başqa Qahirə valisi Xalid Ərəb Birləşmə əməldarları şundaqla yerli karxanacılar ilə görüşkən. Vəkillər ömrəki yana Xitayının Aljiriyada turuşluq baş elçixanasında atalmış Şinjan Güzəlçay namlıq Şərq Türkistanını tunuşturuş yığını təşkilləgən. Xitay Şərq Türkistanda davamlaşdırıbatqan irqi qırğınçılıq cinayətini Aljiriya və Misir cəmiyyətindən yoşuruş, köz boyamçılıq qılış üçün təşkilləgən məzkur ziyarətdə Jang Chunlin söz qılıb, Xitay rejimi çət əllərdə hər daim təkrarlab kilibatqan səfsətlərini qayıt təkrarlab, mərkəzi hökumət Şinjan xizmətəgi yüksək köngül bülüb ғəmxorluq qıldı dəb bildirdi. Xitay rejimi meyli Şərq Türkistanğa çət əllərdən hər xil namda ömək təşkilləb, aldın təyirlanğan yalğan səhnələrini ziyarət qıldırış arqılıq öz cinayətlərini yoşuruşqa urunuvatqan bolsun, meyli özləri çət əllərgə çıxıb tədür təşviqat arqılıq həqiqətini burmalaşqa urunuvatqan da bolsun, Şərq Türkistandakı tutqun qılış, hər xil bahanələr bilən lagir və türmələrgə solab ziyankəşlik qılış qatarlıq irqi qırğınçılıq cinayətlərini izgil davamlaşdırmaqda. 5-ci başqarma Xitayının Angliyadakı casusluq hərəkətinin təhdid payda qılıbatqanlığını bildirdi. Angliya hərbi istihbaratı 5-ci başqarmanın başlığı Ken McCallum Xitayının Angliyadakı casusluq fəaliyyəti misli görülməyən təhdid payda qılmaqda dedi. Amerika Avazının bugünkü xəbərində bildirilishçə, Angliya istihbarat tarmaqları yığında aşkarlığan uçurlarına asaslanğanda, Xitayının Angliyada qozılğan kəng casusluq fəaliyyəti əndişi payda qılğan bolub, Angliyanın iqtisadi və dövlət bixatərlikigə zor təhdid şəkilləndirgən.
Angliya harbiy istihbarat organi 5-chi boshqarmaning boshlig'i Ken McCallum 5 ko'z ittifoqi axborot ishlarining mas'ullari bilan yig'iniga qatnashgan bo'lib, u mazkur yig'inda necha o'n minglagan Angliya shirkatlari uchirgan tahdidlarni o'tirg'i qo'ygan. McCallum BBC ning ziyoratini qabul qilib, Xitoy josuslarining tor yo'li orqali Angliyadagi 20 mingdan ortiq odam bilan aloqalashishga uringanligini, Xitoyning bu harakatlarining tarixda ko'rilib bo'lmagan darajaga yetganligini bildirgan. McCallum oxirida yana Xitoyning xususiy shirkatlar va ilmiy organlarga qaratgan josusluq faoliyatidan ehtiyot qilish kerakligini ta'kidlagan. Afg'oniston bir balvoq bir yo'l munbiriga qatnashdi. Bu hafta Xitoyning Beijingda o'tkazilgan atalmış bir balvoq bir yo'l munbiriga Rossiya prezidenti Vladimir Putin va nurg'ulg'an davlat amaldorlari qatnashgandan boshqa hozirga qadar hech qanday davlat tomonidan e'tirof qilinmagan Afg'oniston Islom amirligining taklifi bilan qatnashishi diqqat qo'zg'adi. Amerika vazining 19 oktyabr xabar qilishicha Afg'oniston Islom amirligi Xitoyning atalmış bir balvoq bir yo'l savdo planining 10 yilligini xotirlash yig'iniga qatnashgan. Bu yig'in Taliban hukumatı 2021 yili Afg'oniston hokimiyatini o'tkazib olgandan buyon qatnashgan eng cho'ng yig'in bo'lgan. Mutaxassislarning aytishicha Afg'oniston Islom amirligining Xitoy tomonidan atalmış bir balvoq bir yo'l munbiriga taklif qilinishi Xitoyning Taliban hukumatı bilan bo'lgan munosabatni davomli saqlash siyosatidan dirak beradigan. Taliban bayonotchisi Axunzada Abdusalam Javodning tunishtirishicha muvaqqat sanoat va savdo ministri Nuriddin Aziz vakillar o'migini boshlab Beijingga berib 2 kunlik yig'inga qatnashgan. Axunzada Abdusalam Javod dushanba kuni taratqularga avatgan sinda umuman qilib aytganda savdo sanoat ministri Xitoy bilan bo'lgan iqtisod, savdo va o'tkinchi munosabatni kuchaytirishni maqsad qildi degan. Bu yil 5-chi oydagi birlashma bayonotda Xitoy bilan Pokiston Atalmış bir balvoq bir yo'l savdo planining bayroqdor turi bo'lgan Xitoy-Pokiston iqtisodiy koridorining Afg'onistonga uzartilganligi e'lon qilingan edi. Erdoğan İslam Hemkarlık Teşkilatı'nın İsrailiye-Palestin yığını otursada uçur hem bahirledi. Türkiye Prezidenti Recep Tayyip Erdoğan, İctimai Taratkudiki adresinde uçur hem bahirlep, İslam Hemkarlık Teşkilatı İcraiye Komitetinin Saudi Arabistan'ın ciddi şehirde çağırılgan pevkuladi yığını, Gazze'ki kılınıvatkan hücumlar ve Türkiye'nin yardımı bilen krizisini halkılış yoludu taşlınıvatkan kademlerini muhakeme kıldı. Erdoğan, men İslam Hemkarlık Teşkilatı İcraiye Komitetinin ciddi çağırılgan pevkuladi yığınıdın minnettar. Çünkü bu yığın İslam aleminin İsrailiyanın künsiri iğırlaşıvatkan zulümüğü karşı Palestin halkı bilen bir sebti işgellikini ve Palestin davasını kollaş iradesini konkret namayan kıldı, dedi. Erdoğan, bir xatar rayon deyilvatkan caylardaki bir günah kişilerinin çigra iğızları, camiler, mektepler ve puhralar olduraq rayonlarının bombardıman kılınışının yıkınkı 12 gündü körülgen uruş cinayetlerinin bir kancısı ihkallikini tilgayılıp, aldıngı günü Gazze'deki Arab doktorhanısıqı kılınğan qabih hücum bilen Gazze'deki kırgınçılıqının başkıcı tüske ige bolğallıqını kayıt kıldı. Erdoğan insaniyetke karşı cinayet şekillendirgen ve Gazze halkıge karıtılgan irki kırgıncılık derecesige berip yetidigan bu hücumni sadır kılguçlarını ayıplaydiganlıqını cevapkarlarga okşaşla 7 oktyabrdan buyankı bayanatları arqalıq otqı yıkılguç açqallarına mı bu kırgıncılıkta cevapkarlıqı barlıqını eskertip Türkiye bulu süptümüz bilen otdur şarıqtı aldı bilen insani uruş toxtış andın mengülük muqumluk orantış üçün tırışçallıq körüstüşünü devamlaştırmız dedi. İsrailiya Gazze'ye insanperverlik yardım berilişiga yol koyulmaydıganlıqını bildirdi. İsrailiya armiyesi Gazze rayonuna insanperverlik yardım buyumlarının kirgizilişiga yol koyulmaydıganlıqını bildirdi. İsrailiya devletlik televiziya kanali KAN'nın haber kılışça, İsrailiya armiyesi bayanatçısı Daniel Hagari, İsrailiyanın Gazze'ye karatkan hücumları hakkıda elan kılgan akbarat elan kılış yığını da, bu baskışta hemme tarafının Gazze'ye insanperverlik yardım buyumlarının kirgizilişiga yol koyulmaydıganlıqını bilişini ümit kılıman. Gazze'ye ekilidigan çigra iğızları tekçi taqaq halatı turmaqta. Bu haqtiki karar memuri organlar tarafından çıkırılıp icra kılındı. Vakti gelgende biz mi bunu bildirmez dedi. Hagari İsrailiyanın şimalideki ciddicilik toğurluğumu toxtulup, Livan'nın cenubidin kılıngan hücum Hizbullah'nın təsdiqi ve kollışı aslıdı yüzbergen. Şunu Hizbullah çoğun bunun bedelini töyleydi dedi. İsrailiya Gazze'ye kurukluk hareketi başlaydıqallıqı haqqıda signal verdi.
İsrail Baş Ministri Benjamin Netanyahu bilen Devlet Müdafiye Ministri Yoav Gallant İsrail armiyasının qorşaw astidagi Gazze rayonuna yaqında quruqluq hareketi başlaydiganligi toğriliq signal berdi. Türkiye avazının xabarida bildirilishicha Benjamin Netanyahu Gazze chegarasi atrofida vazifa ötayotgan İsrail askerleri bilen bir yerge jam bolgan. O, ammevi ortaklaş torbeti X sahipside bu axte e'lon qilgan silliq bayonotida Gazzega quruqluq hareketi başlashga tayyormiz degan. İsrail Devlet Müdafiye Ministri Yoav Gallant mu Gazze chegarasidagi askerlerini ziyaret kılıp, bu yerdeki İsrail askerlerine hitap kılıp, hazır siler Gazze'ni yiraktan körüvatsiler, uzun ötmey onu işçidin mu körüsiler degen. Gallant yana Livan chegarasidagi Hizbullah bilen bolgan ciddiçilik üstüde toxtulup, eğer Hizbullah uruş başlamakçı bolsa, aldı bilen Gazze şehrinin menzirlerine karşı kerek degen. Amerika'da ötküzülgen namayışlarda Yahudiler aldın kısabdı turdi. Amerika paytaxtı Washington'da parlamentning yon binosiga kirgan Yahudiler İsrailiyaga narazilik bildirdi. Urush to'xtat deb xat yozilgan lozunkini açgan Yahudi namoyishchilar G'azzani qo'rqishni to'xtat. Siyonizm fashizmga o'xshash. Amerikalik Yahudiler G'azzada amdi urushni to'xtat deydi deb shuar to'ldi. Saqchilar İsrailiyani urush to'xtatishga chaqirgan 300 atrofidagi tinchlik tarafdori namoyishchini qo'lga oldi. Kongre binosining oldida mu namoyish qilgan Yahudi guruhlar Falastinni qo'llab shuar to'ldi. New York va Chicago qatorliq cho'ng shaharlarda mu İsrailiyaning doktorxona hujumini ayiblab namoyish o'tkazildi. Falastinning bayroqlarini ko'tarib olgan namoyishchilar İsrailiyaga qarshi shuar to'ldi. U shaharlarda yashayotgan Yahudiylar namoyishining oldingi safidan o'rin oldi. Amerika Taşkı İşler Ministerliği'ye karşılık, İhtibaktaşlar ve Şirik Devletlerini Koral Yarak bilen Təminleş İdarisinin Müdiri Josh Powell, Amerika'nın İsrailiyaga yanbasqan meydanını uzunqıcı kollayalmaydıqanlıqını bildirip, hizmetidin istifa bergenlikini ilan kıldı. Kolombiya Prezidenti Gustavo Petro X adresinde uçur hembeherlep, İsrailiyanın Gazze'deki El Ahli Baptist Doktorhanesini bombalışının halkaralıq tekşürleşi şart bolgan uruş cinayeti ihkallikini bildirdi. Brazilya Prezidenti Silva mu El Ahli Baptist Doktorhanesiga qilingan hujumning kechirgili bo'lmaydigan tragediya ekanligini, urushning ma'nisiz ekanligini bildirib bayonot e'lon qildi. Brazilyaning São Paulo shahrida mu Falastin xalqini qo'llab namoyish o'tkazildi. Namoyishchilar İsrailiyaning hujumini ayiblab, falastinliklarni qo'llaydigan shiorlar yozilgan lozunkalarni ochdi. Chili Prezidenti Gabriel Boric Xitoy ziyorati jarayonida G'azzadagi doktorxona hujumi to'g'risida Hamas paydo qilgan qubul qilib bo'lmaydigan hujumlarga qarshi Isroilning G'azzada namoyon qilayotgan yovayiligi hech qanday ishning to'g'ri ekanligini bildirmaydiganligini aytishni xohlayman dedi. Irlandiya prezidenti Michael Higgins İsrailiyaning El Ahli Baptist doktorxonasiga qilgan hujumining aniqli urush jinoyati sifatida tekshirilishi kerakligini qayd qildi. Angliyada Charles Dunnes, Liam Cunningham va Tilda Swinton qatorliq donliq san'atchilarni o'z ichiga olgan 2000 dan ortiq san'atchi G'azzada urush to'xtatish chaqiriqiga imzo qo'ydi. Kanadaning Toronto shahridagi İsrailiya konsulxonasi oldida to'plangan namoyishchilar mu İsrailiya hukumatining G'azzadagi hujumini ayibladi. İspanya'nın Barcelona şehirde ötküzülgen namayışçılar, İsrailiyanın El Ahli Baptist Doktorhanesi bombardımanını öz içi alğan Gazze'deki hücumlarını katlık ayıpladı. İtalya paytaxtı Rim'de Palestin'i kollab namayış ötküzüldü. Palestin bayraklarını ve herhal şuarlar yazılgan lozunkalarını kötürüp alğan namayışçılar, İsrailiyanın Gazze'deki hücumlarını ayıpladı. Girisiya paytaxtı Afinada mı mınlıgan kişi Palestin'i kollab namayış kıldı. Algeria Futbol Birleşmesi, İsrailiyanın Gazze rayonuna kılgan hücumlarının neticesi süpüde, Palestin halkı bilen hemkarlaşış maksıda barlıq faaliyetlerini yeni uxturuş çıkıca vaxtınca toxtat kallıqını ilan kıldı. Şundaqlı Türkiye'nin her qaysi şehirlerde İsrailiyanın Gazze'ye karatkan hücumaya karşı namayışlar izgil devamlaşmaqda. Hürmetli görmelerimiz, şundaqlı bugünkü haberlerimiz müşerde ahırlaştı. Ayetki programımızı görüşürüz. Aman boğayızlar. Assalamu alaikum ve rahmetullah.